Salam, 여러분, xeyir olsun, hörmətli müəllimlər. Telegram kanalında paylaşdığım bəzi suallara ümumiləşdirib izah vermək istədim. Bir neçə sualdı, son paylaşımlarda olanlardan də da əsasən. Davamlı şəkildə də çalışacağam. Hər bir neçə sualdan 1, 5, 6 sualdan bir sizə ümumi izahlar verim. Davam eləyək. Bu test tipi, klaster tipinin biraz qalizləşdirilmiş versiyasıdır. Və bu test tipi ödənilməllərinin şəqi imtahanında istifadə olunubdu. Bunu mən kurikulumla bağlı bir modeldə yazmışam. Gəlin vaxt itmədən başlayaq. Uyğunluğu müəyyənləşdirin bizdən istənilir burada. Uyğunluğu müəyyənləşdirmək dedikdə, demək ki, əvvəla burada nəyə diqqət etmək lazımdır? Əgər biz biri tapası olsaq, o zaman bu boşluqlar rahat şəkildə tapılar, doldurulur. Amma elə əsas məsələ də bu biri tapbaqdır. Bu biri tapbaqdan ötürdü. Ən birinci baxılmalı məqam bax buradır. Bura əgər baxılacaqsa, burada yazılıb müxtəlif geoloji dövrlər haqqında bilik. Bura əgər baxılırsa, bu bizə bu birincini verəcək dərhal. Birincini verdiyinə görə, bura tapılandan sonra bu boşluqlar da artıq doldurulacaq. Yəni ikiyə də nə uyğun gələcəksə, onu rahat şəkildə müəyyənləşdirə biləcək. Gəlin baxaq. Müxtəlif geoloji dövrlər haqqında bilik, bu bilik konseptual bilikdir. Konseptual bilik. Konseptual bilikdəki, baxın, burada deklarativ var, burada konseptual var, burada da prosedural var. Bizə demək ki, konseptual bilik bəlli olduğuna görə, birə nə uyğun gətirərik? Bir, birə məs d uyğun gələcək. Birə d uyğun gəldi. Artıq demək ki, burada A variantı və G variantı dərhal aradan çıxmış olacaq. Bu variantların üzərində heç fikirləşmirik. Çünki biz üçündən birini bura seçirik, yerdə qalanlardan da bu iki boşluğu doldurmalıyıq. Çünki artıq klasterimizin mənbəyində, əsas açar məqamında olan sözü tapdıq. Konseptual. Sonra indi konseptual aid burdan fikirlər tapaq. B-də, C-də, E-də, bir də F-dən fikirlər tapaq. Ayıra-ayıra mədəniyyətlər barədə ümümləşdirmələr. Ümümləşdirmələrlə bağlı bilik, konseptual bilikdir. Həqiqətən də, ona görə də 1-ə C-ni rahat şəkildə, yoxsa doğrusu, 1-ə D-ni 2-yə də, nəyə uyğunlaşdıra bilərik? B-yə uyğunlaşdıra bilərik. B uyğunlaşar B-yə. Ayıra-ayıra mədəniyyətlər barəsində ümümləşdirmə, ümümləşdirmələri bilik konseptualdır. 2-yə B uyğun gəldir rahat. Ça baxıram, C-yə baxıram. Sosial elmlər üçün olan tədqiqat metodlarını bilmək. Ümumiyyətlə metodları, alqoritmləri, yolları, üsulları bilmək bu prosedural bilikdir. Prosedural bilik olduğuna görə C-də dərhal gedəcək. Yəni C heç vaxt 2-yə uyğun gələ bilməz, çünki bizim bu bu hissəmizdə məhz konseptual nəzərdə tutulubdur. E-yə baxıram. Canlılar aləmini kateqoriyalara bölmək. Kateqoriyalara bölmək haqqında bilik məhz konseptual bilikdir. Ona görə də bu yenə də 2-yə B indən paralel e də uyğun gələcək. F variantına baxıram. Bədii təsvir və ifadə vasitələrinin xüsusiyyətləri. Bu deklarativ, yəni daha dəqiq desə spesifik bilikdir. Ona görə bu da konseptual biliyə uyğun gəlmir. Doğru cavab demək ki, 2-yə uyğun gəlir B, e 1-ə də uyğun gəlir. D variantı 1-ə D, 2-yə B, e. Doğru cavabımız C variantı olacaq. Sonrakı keçdi növbəti sualımıza. Növbəti sualımız Doğru yanlış cədvəli haqqındadır. Bu sual tiplərinə çox rast gəlirik e, son zamanlar. E, amma bu testlərdə ən birinci önəmli məqam bax bura diqqət eləməkdir. Yəni doğrularımı soruşur, yoxsa yanlışlarımı soruşur? Yəni uyğunluq yoxsa uyğunsuzluq istənilir bizdən. Təbii ki, burada prinsip nədir? Əgər burada düzgünü soruşursa bu şərtdə. Sən doğrunun altında doğru, yanlışın da altında yanlış tapbalsan. Əgər burada uyğunsuzluğu səhfləri istəsə idi, doğruda yanlış, yanlışda doğru axtarmalısan. İndi bizdə də doğruları soruşduğuna görə, doğrunun altında doğru, yanlışda da yanlış tapbalıyıq. Uşaqlarda əşyaların fiki davamlılığı fikri formalaşır. Əşya davamlılığı qazanılır. Piaget'nin hissiy hərəkət mərhələsində bu fikir doğru fikirdir. Bu doğrunun altında doğru, biri götürdük. Piaget bu mərhələdə uşaqların induktiv mantiqdən istifadə etdiyini müəyyənləşdirib. İnduktiv məntiq istifadə olunur konkret əməli mərhələdə, formal əməli mərhələdə deduktiv məntiq aparıcıdır. Ona görə doğrunun altında iki doğru ola bilmədi. Amma doğrunun altında 100% doğrudur. Kəsti yanlışın altında yanlış axtaraq. Bu mərhələdə abstrakt konseptlər, abstrakt konseptlər abstrakt anlayışlar. Məsələn, duyğu, his, Məsələn, sevgi, arzu, xəyal bu kimi anlayışlar mücərrət mənfumlardır. Uşağın bunu dərk eləməsi, bunu bunlara başa düşməsi artıq onun ən yüksək inkişaf mərhələsi olan formal əməldə olduğunu göstərir. Bunu da çıxdım kənara, çünki yanlışın altında yanlış üç ola bilmədi. Rollu oyunlar bu mərhələdə daha əhəmiyyətli olur. Ümumiyyətlə rollu oyunların əhəmiyyətli olduğu mərhələ hansı mərhələdir? İlkin əməli mərhələdir ilkin əməli mərhələdir. Demək ki, konkret əməli mərhələsi olmamalı idi. Burada ilkin əməli mərhələ olmalı idi. Demək ki, yanlışın altında yanlış 4 oldu. Doğrunun altında doğru 1 oldu. Yəni cavabımız nə oldu? Son olaraq 1 və 4. Cavabımız A variantı. Sonra keçdi növbəti suala. Növbəti sualımız görək nədir? Növbəti sualımız taksonomiya, təfəkkür və biliklə bağlıdır. Paralel bir sualdır. Yəni bu tipli suallar son miq imtahanında çox istifadə olundu. Yəqin ki, iştirak edənlərin hər biri bilir. Burada əhəmiyyətli məqam konseptuabiliyin, eh, taksonomiyanın və təfəkkürün bir-birinə düzgün şəkildə uyğunlaşdırılmasına əsaslanır. Ya da bir şeyi saxlayın ki, e, dəyərləndirmə kimiləsi daha çox tənqidi təfəkkürə əsaslanır. Daha çox tənqidi, həmişə deyə bilmədik amma daha çox Onu görə burada baxaq. Xüsusi maraq doğuran mövzu ilə bağlı debatda iştirak edir. Ümumiyyətlə yadımıza saxlaq ki, debatda iştirak etmək dəyərləndirməkdir, dəyər. Debatda iştirak etmək şagidlərin eyni zamanda arqumentləri ilə öz fikirlərini müdafiə etmək bacarığını formalaşdırdığına görə bu dəyər olduğu kimi eyni zamanda tənqidi təfəkkürdür. Və bu da şagidlərin biliy olaraq da konseptual biliyini formalaşdırır. Cavab: konseptual tənqidi təfəkkür və dəyərləndirmək bacarığı. Bununla bağlı çalışıram sizin üçün ümumi bir video çəkim, izah. Üçünün bir arada olduğu sualların üzərində. Bunu necə tapırıq qısa yoldan? Çünki bu testin üzərində çox danışasa olsam vaxtımız bir az çox gedəcək. Bunun sadəcə olaraq mən sizə qısa yol olaraq belə deyim ki, tənqidilə dəyərləndirməyə daha çox bir-birinə əlaqələndiririk. Buna aid bir dənə e, daha çox işə yarayacaq bir qayda sizə deyəcəm, onun vasitəsindən taparsınız. Konseptual biliyimiz, tənqidi təfəkkür, təfəkkürümüz, dəyərləndirmə isə bizim fəaliyyət mərhələmiz oldu. Doğru cavab B variantıdır. Növbəti sual. Növbəti sual 20-ci sual. Bu pedaqoji psixoloji kompetensiyalarla bağlı olan sualdır və burada hansı nəzəriyyənin tələbinin gözlənildiyi bizdən soruşulur. Sual olaraq soruşur ki, müəllim yeni dərs keçərkən Şagitlərdən mətnin məzmununu anlamadığına şükur. Görürük ki, uşaqlar mətnin məzmununu başa düşmüyüblər. Başa düşmədiklərininə görə növbəti dərslərdə bu halın baş verməməsi üçün əvvəlcə mətndəki açar sözlərin mənasını öyrədir, sonra mətnin məzmunu tədris edir. Yəni uşaqlarda görürük ki, öyrənmə zəyif olur. Onlara demək ki, kömək lazımdır. Bu köməyi də müəllimin nə olur? Onlara əvvəlcə mətndə çətin açar sözlərdə belə ən ən əhəmiyyətli ən məqamları öyrədir, sonra isə mətnin məzmununu tədris edir. Yəni müəllim onlara köməkliyyə edir. Bir şeyi öyrənmə yolunda edilən köməyə skafolding deyilir ki, skafolding də Vygotskinin sosial öyrənmə nəzəriyyəsinə aid olan bir konsepsiyadır. Doğru cavabımız oldu C variantı. Növbəti sualımız nədir? Dövlət standartları nəyi müəyyən edir? Biri yanlışdır. Bu hüquqi savadlıq kompetensiyası bağlı kompetensiyası ilə bağlı bir sualdır. Burada dövlət standartları ümumilikdə 14 maddədən ibarətdir e, və həmin o maddələrin çərçivəsində ümumi təhsilin məzmunu, ümumi təhsilin İdarə olunması, maddi-texniki bazası, eyni zamanda infrastrukturu, təhsil verənlərin keyfiyyət göstəriciləri, təhsil alanların bilik-bacaq fərdişlərinin səviyyəsi, təhsil alanlarda formalaşdırılan səriştələr, eyni zamanda təhsil pilləsində tədrisi olunan fənlər, eyni zamanda fənlərin saatları, təlim nəticələri, təlimin təşkilinə verilən tələblər, tam orta təhsildə təhsilin təşkili və qiymətləndirilmənin və monitorinqin aparılması Dövlət standartlarına aid olan 14 maddənə həkat edir. Bu 14 maddənin daxilində ümmi təhsilin məzmunu da var. Ümmi təhsilin infrastrukturu da var. Təsvir edilənlərin keyfiyyət göstəriciləri var, təhsil olanların bir ipaq vərləşdirişləri səviyyəsi də var. Amma təhsil strategiyası orada yoxdur. Dövlət standartlarının daxilində təhsil strategiyası deyə bir şey yoxdur. Doğru cavabımız məs olacaq A variantı. Daha sonra növbəti sualımıza baxaq. Növbəti sual biri təhsil alanların hüququdur. Demək ki, hüquqla vəzifəni bir-birindən ayırmağı bacarmalıyıq. Yadda saxlayın ki, məcbur etdiyimiz vəzifə öz seçiminimizə əsaslanan, biz tələb eləyə bildiklərimiz, e, sonra sərbəstliyə əsaslanan istəsək edərək, istəsək etmərik deyə bildiklərimiz bizim hüquqlarımızdır. Bizə də hüquq lazımdır. Demək ki, vəzifələr çıxıb yerdə qalanı hüquq tapmalı. Həm də kimin təhsil alanların, ola bilər ki, təhsil verənin hüququ ola bilər variantda. Burda diqqətli olaq. Kurikulumlarə e, demək ki, kurikulumlara uyğun keyfiyyətli təhsil almaq təhsil alanın hüququdur. Bu doğrudur. Sonra cəmiyyət öz qarşında məsuliyyətin dərk etmək bu vəzifədir. Bilik bacaq vərişləri yiyələnmək vəzifədir. Pedaqoji ixtilahi şərəf və ləyaqətin hürmətlə yanaşmaq təhsilənin vəzifəsidir. Təhsil nizamnaməsini tələbənin əməl etmək vəzifədir. B-dən E-yə qədər təhsil alanın vəzifəsi A variantı isə keyfiyyətli təhsil almaq hər bir təhsil alanın nəyidir? Hər bir təhsil alanın vəzifəsə hüququna aiddir. Doğru cavab 5-də A variantı olacaq. Növbəti sualımız da cədvəl əsasındadır. E, fən kurikulumuna aid olan terminlərin təsviri olan bölməyə daxildir. Burada doğru-yanlış cədvəli ilə rastlaşmışıq və cədvəldə bizdən yenə də uyğunluğu istəyir. Yəni doğrunun altında doğrunu tapacaq, yanlışın altında yanlışı tapacaq. Doğrunun altında doğruya görən tapa bilərikmi? Əsas standart məzmun xəttindəki anlaşa daha da açıqlayır. Bu tamamilə doğru fikirdir. Çünki əsas standartın böyünə bir rəqəm yazır, olur əsas məzmun xəttinin yanına bir rəqəm yazırıq, olur əsas standart. Demək ki, alt standart da doğrusu məzmun xəttinin yanına gəldik, əsas standart yaratdıq, əsas standartdan sonra da alt standartlar formalaşır. Əsas standart məzmun xəttində kanalışa açıqlayır, fikri doğrudur, fikirdir. Bunun doğru, doğrunun altında doğru 1. Alt standart müəllimə dərsin 2 və daha çox fənnin mövzu və ya konsepsiyasını birləşdirməyə imkan verir. Yəni inteqrasiya deyək buna integrasiya. İntegrasiya ilə əlaqə, həqiqətən də əlaqəni biz inteqrasiyanı, yəni əlaqəni alt standartlarla eləyirik. Demək ki, doğrunun altında doğru 1 də uyğundur, 2 də uyğundur. Sonra keçdik yanlışın altında görək, yanlış tapa bilərikmi? Əsas standart təlim nəticələrinin məzmun xətləri üzrə ümmi şəkildə ifadə edir. Bu fikir də doğrudur. Gördüyümüz kimi yanlışın altında hələ ki yanlışa rast gəlməmişik. Təlim məqsədi alt standart əsasında müəyyən edilir. Bu da doğru fikir imiş. Fikir versəz görərsiniz ki, 1 de doğrudur, 2 de doğrudur, 3 de doğrudur, 4 de doğrudur. Yanlışın altında yanlış tappadık ama doğrunun altında doğru 2 tane taptık. E doğru cevap neymiş? 1, 2. Eğer burada e, hamsi yanlış olsaydı cevap 3, 4 olardı. Yani prinsip budur ki doğrunun altında doğru yanlışta yanlış aktarsan. Doğrunun altında 2 de doğru varsa demek ki de cevap 1, 2'di. Yanlışın altında 2 yanlış varsa cevap 3, 4'dü. Görə növbəti sualımız, növbət sualımız yoxdur, bu sonuncu sual idi. Bu qədər, e, kiminsə sualı olsa, şərh bölməsinə qeyd edə bilər. Kanala abunə olmağı unutmayın.